Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradak baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutma. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Daxil olaq həyətə. Qeyd etdiyim kimi ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən 7 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. İstilik sistemi kombidir. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Ev yerləşir Sabunçu rayon Savalan qəsəbəsində. Araz marketə və mərkəzi yola yaxın məsafədədir. Ətrafda tam yaşayışdır. Daxil olaq evə. Daxil olduğu evə, bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü 3-10'dur. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Girişdə sol tərəfdə qonaq otağı yerləşir. Bütün ev kamera sistemi ilə təchiz olunub. Dəhlizin sonunda hamam və sanitar qovşaq. İkisi birlikdə. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Girişdə dəhlizdən sağda mətbəx yerləşir. Mətbəxdən də balkona çıxış var. Satış zamanı mətbəx mebeli evdə qalacaq. Və dəhlizin sonunda isə solda ikinci yataq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Savalan qəsəbəsinin giriş hissəsində mərkəzi yola yaxın məsafədə asfalt yolunun üstündə 2 çot torpaq sahəsində 3 otaq həyət ev satılır. Sənədi kupçadır. Evin və torpağın ətrafı tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.